Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin sabiq rəhbəri Cahangir Hacıyevin həyat yoldaşı axtarışa verilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, bu barədə Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinə ümumilikdə 211 milyon 597 min manat məbləğində ziyan vurulması faktı üzrə cinayət təqibini həyata keçirən istintaq qrupu məlumatında bildirilir. Qeyd edilir ki, Beynəlxalq Bank işi ilə bağlı Cahangir Hacıyevə və digər 7 şəxsə cinayət məcəlləsi müvafiq maddələri ilə ittiham elan edilib. İş üzrə təqsirləndirilən şəxs qismində cəlb olunmuş Zamirə Hacıyeva istintaqdan gizləndiyi üçün barəsində həbs qəti imkan tədbiri seçilərək axtarış elan olunub.